ekspertləri dünyaca nüfuzlu beynəlxalq olimpiadada Azərbaycanı uğurla təmsil ediblər. 46 ölkədən 546 komanda arasında liseyin şagirdləri vətənə 12 medalla dönüblər. Onlar bununla da 100%-lik nəticə göstəriblər. Kaspi liseyinin şagirdləri Rumıniyanın Buxarest şəhərində keçirilən informatika olimpiadasında iştirak ediblər. Informatrix Beynəlxalq Olimpiadasının dünya filialında liseyin şagirdləri təhsizatın idarə olunması, robototexnika və proqramlaşdırma kateqoriyaları üzrə bir neçə layihələrlə çıxış ediblər. Dünya finalında iştirak edən liseyin 12 iştirakçısından ibarət 7 komandasının hamısı yer tutaraq 100%-lik nəticə göstərib. Yarışda 500-dən çox ayaqda qeyd edilən 546 komanda mövcud idi. Yarış 2 gün davam elədi və 2 günün nəticəsində komandamız 5 gümüş, 7 bürünc medal əldə elədi. Smart Bin, yəni ağıllı zibil qutusu layihəsindən qatılmışdıq. Bizim layihəmiz məqsədi nədən ibarət idi? O, indi zamanəmizin böyük bir problemi olan bu zibil çeşidləməklə bağlı, geri dönüşümlə bağlı bir layihə idi. Bizim üçün əsas sevindirici hal burada iştirak edən komandalarımızın 100%-i bütün iştirakçılar vətənə medalla qayıtdı. Çünki bu müasir təhsildə vacib məqamlardan biridir. Məşhur Informatrix Olimpiadası hər il Rumıniyanın Buxarest şəhərində Rumıniya Təhsil Nazirliyi və Beynəlxalq Buxarest Məktəbi tərəfindən keçirilən Beynəlxalq İnformatika Olimpiadasıdır. Olimpiadanın Latin Amerikası, Avrasiya, Uzaq Şərq ölkələri daxil olmaqla 3 əsas qiymətləndirmə turniri keçirilir. Həmin turnirlərin qalibləri ilə yanaşı, birbaşa Rumıniya Informatrix Olimpiadasına müraciət edənlər arasından seçilən layihələrdə dünya finalına iştirak etməyə vəsiqə qazanır. Qeyd edək ki, Kaspi liseyinin şagirdləri bu yarışmadan əvvəl də Qazaxıstan Respublikasının Almatı şəhərində keçirilən Avrasiya finalında da iştirak edərək təhsizatın idarə olunması və proqramlaşdırma layihələri üzrə 2 gümüş və 1 bürünc medal da qazanmışdılar. Liseyin şagirdləri iyunun 11-16-sında Amerika Birləşmiş Ştatlarının New York ştatında keçiriləcək Beynəlxalq Genius Olimpiadasında da ölkəmizi 4 komanda ilə təmsil edəcəklər.